Amerika tarixində ilk dəfə olaraq hakim qarşısına çıxmış Birləşmiş Ştatların keçmiş prezidenti Donald Trump'a qarşı növbəti ittihamlara baxılacaq. Federal məhkəmənin önündə səhərin erkən saatlarından dünyanın bir çox mətbuat nümayəndələri fəaliyyət göstərir. Donald Trump'ın vəkilləri məhkəmənin paytaxt Vaşinqtonda deyil, resurslara meylini Qərbi Virginia ştatında aparılmasını tələb etməsinə baxmayaraq, Amerikanın keçmiş prezidenti Donald Trump paytaxt Vaşinqtonda federal məhkəmədə şəxsən hakim qarşısına çıxdı. Geniş heyəti ilə bərabər Floridadan paytaxt Vaşinqtona şəxsi tərəzisində gələn Trump günorta saatlarında məhkəmənin keçiriləcəyi binaya daxil oldu. Keçmiş prezidentin paytaxt Vaşinqtonda özünü müdafiə etməsinə yüz minlərlə tərəfdarın dəstək verəcəyi gözlənsə də bu baş vermədi. New York və Floridadan fərqli olaraq az sayda tərəfdar məhkəmənin keçirildiyi binanın önünə toplaşaraq liderlərinə dəstək nümayiş etdirdilər. Donald Trump və hər dəfə ona ittiham irəli sürdükdə o daha da populyarlaşır və onun siması bütün mediada görünür. Ona görə də hər gün Trump Trumpdır və biz bunu sevirik. Və əminəm ki, Trump bundan çox narahat deyil. Məncə o golf oynamır. Hamımız bu axşam Bedminsterdə qeyd etməyə gedəcəyik. Conspired with other people to overthrow our democracy, our very way of life. Biz onu dəstəkləyirik. Bugün bu dəstəyi göstərmək üçün buradayıq. Məhkəmə binası önündə təkcə hakim qarşısında çıxış edən keçmiş prezidentin tərəfdarları deyil, həmçinin onun həbsini tələb edən amerikalılar da şüarlar səsləndirirdi. Ara sıra üz-üzə gələn tərəfdarlar arasında kiçik mübahisələr yaransa da, polisin müdaxiləsi ilə vəziyyət nəzarət altına alınırdı. Bu barədə nə düşündüyümü bilmək istəyirsinizmi? Mən Trump'ın ittiham olunmasından şadam. Dünyanın bir çox mediasından jurnalistlərin də maraqla izlədiyi məhkəmə prosesi tam qapalı şəraitdə keçirildi. Qərar isə ümumilikdə gözlənilən oldu. ABŞ məhkəməsi Donald Trump'ı həbs etməməyə qərar verdi. Bunun qarşılığında keçmiş prezident söz verdi. Məhkəmələrə qatılacaq və ABŞ qanunlarına riayət edəcək. Floridaya geri dönüş zaman etdiyi açıqlamada isə Trump ittihamları qəbul etmədiyini və bunu Amerikanın ən pis günü adlandırdı. Bu, Amerika üçün çox kədərli bir gündür. Həm də Vaşinqtonda avtomobillə getmək, çirkliliyi, çürüməyi, bütün sınıq binaları, divarları və qrafitiləri görmək çox kədərliydi. Bura o yer deyil. Mən getdim, bunu görmək çox acınacaqlıdır. Baş verənlərə baxanda bu siyasi rəqibin təqibidir. Amerikada bu heç vaxt olmamalıydı. Biz bunun Amerikada baş verməsinə icazə verə bilmərik. Çox sağ olun. Qeyd edək ki, keçmiş prezident 4 ayda artıq 3-cü cinayət ittihamı ilə üzləşib. Trump Vaşinqtonda məhz 2020-ci il prezident seçkilərində məğlubiyyətini aradan qaldırmaq cəhdləri ilə bağlı ittiham olunur. İttihamlar ABŞ-nin xüsusi prokurorunun rəhbərliyi etdiyi istintaq çərçivəsində irəli sürülüb. İttihamnamədə iddia edilir ki, Trump Konqresə hazırki prezident Joe Bidenin qələbəsini təsdiq etməmək üçün sui-qəsd edib və seçiciləri ədalətli seçki hüququndan məhrum edib. Trump tərəfdarları 6 yanvar 2021-ci ildə Konqresdə Bidenin qələbəsini təsdiqlənməsinə mane olmaq üçün Amerika Birləşmiş Ştatlarının Konqres binasında basqın ediblər. İttihamnamədə həmçinin iddia edilir ki, Trump və onunla əlbir olanlar yanvarın 6-sında Konqresi təqdim etmək üçün məğlub olduğu 7 ştatda seçici siyahlarını da saxlaşdırıblar. Məhkəmə prosesinin davam etdiyi bir vaxtda siyasi ekspertlər də bütün bu ittihamları şərh edib. Onlar keçmiş prezidentə qarşı irəli sürülən ittihamları onun 2024-cü il prezidentlik yarışından kənarlaşdırmaq cəhdi kimi qiymətləndirir. Nemət Əkbərli, Azərbaycan Televiziyasının Amerika Bürosundan, Vaşinqton.